Naxçıvanda doğuldu. Onun may tarixində, güllü bahar fəslinin ən işıqlı ayında. Anası İzzət xanım, atası Əlirza. Şükürlər oxurular onlara oğul verən Tanrıya ilahiyə. Bu bahara, bu yaza. Ata ana ad qoyub, adına Heydər dedi. Bu həyatın varını, dərdikcə Heydər dedi. O boy atıb böyüdü, gündə bir darı boyda. Ona layla çalanı, xoş arzuları boyda. Hər anla, hər saatla, hər fəsillə böyüdü. Damar damar bərkidi, pillə pillə böyüdü. Bir gün əskik olmadı, layası oxşaması. Atanın yeri deyil, yerişlə, tərpənişlə. Ananın danışdığı, şirin dillə böyüdü. Ana onu bir dəfə doğub verdi dünyaya. O hər gün bir nəğmədən, bir səsdən doğulurdu. Dar çomadan, daş evdən, məbəddən məqbərədən, sıldırımdan, keçiddən, aşırımdan bələdən, məsciddən minarədən, haqqın ona verdiyi ilahi bir vergüdən, yoldan, cığırdan, izdən, Atabəy eldəcizdən, Müminə Xatın adlı türbənin naxışından. Güneşin ışığından, buludun yağışından, çimenlerin dumduru şehirden doğuyordu. Şimdi Mehmet Cahan, şimdi Memar Ecemi, buyurdun memarından, şahından doğuyordu. Kayaların ağzından çıkan ot küresinden, kadim tikililerin bağından dağıtından, şehir seligesinden, köhne kent hayatından, güllü cüneylerinden, karlı düzeylerinden, Allah'ın yarattığı kaya müzeylerinden, üreye ışık salan güneşten doğulurdu. Kim deyə bilərdi ki, bugünkü körpə uşaq, sabahçı bir dahidir. Biz kimik hökm verək, hökmü verən çıxardan, Tanrıdır, ilahidir.